prezidentin köməkçisi prezident administrasiyasının xarici siyasət məsələləri şöbəsinin müdiri Hikmət Haciyev özünün Twitter-dəki səhifəsində Ağdamın Şahpulah qalası ilə bağlı paylaşım edib. Şahpulah Ağdam Tiqranaqetlə bağlı saxta mifik hekayə bitdi deyə Hikmət Haciyev yazıb. Qeyddəki Azərbaycan prezidentinin tapşırığına əsasən bir qrup yerli media orqanı və qeyri hökumət təşkilatlarının rəhbərləri, bloqerlər və ictimai fəallar işğaldan azad olunan Ağdam rayonuna səfər ediblər. Media orqanı və qeydlərin rəhbərlərini, bloqerlər və ictimai fəalları səfərdə Hikmət Haciyev müşayiət edib.